Mən bu il keçirilən buraxılış imtahanlarda maksimum nəticəni toplamışam. Abituriyentlər, şagirdlər arasında belə bir fikir var ki, mən 10-cu, 11-ci sinifdə hazırlıqlara, məşğələlərə gedəcəyəm və hər şeyi o 2 ildə öyrənə biləcəyəm. Amma əslində həqiqət belə deyil. Əgər baza, fundament, təməl olmadıqda, bu 7 illik 5-dən 11-ci sinifə kimi olan proqramı 2 ilə sıxışdırmaq çox çətin olur. Ona görə də bu üç fənni, Azərbaycan dili, riyaziyyat və xarici dili, hansılar ki bizə birinci sinifdən tədris olunur, əvvəldən yaxşı oxumaq lazımdır. Yəni ilk tövsiyəm olardı ki, təməllərini yaxşı qoysunlar və hər şeyi son iki ilə saxlamasınlar.